Türkiye Xarici Naziri Mevlüt Çavuşoğlu Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov ile görüşüb. Bu arada Çavuşoğlu öz Twitter səhifəsində paylaşım edib. Can Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov ile görüşdüm. İşğal illərində dağıdılan Qarabağdakı Azərbaycan mədəniyyət abidələrinin restorasiyası üçün hər cür dəstək verəcəyik. UNESCO başda olmaqla beynəlxalq platformada Azərbaycanın haqlı davasının arxasındayıq, deyə o qeyd edib.